Elə bir yaş dövrümüzdür ki, biz bundan sonra gələcək həkimlərin daha ixtisaslı kadr yetişməyində mütləq əmək sərf etməliyik. Çünki bizim keçdiyimiz o praktika, o təcrübə, o keçdiyimiz ağır hansı ki çətinliklərlə rastlaşmışıq, onların hansı ağır xəstələrdə hansı müalicə üsullarına müraciət etmişik, kimlərdən dəstək almışıq, kimlərdən kömək almışıq. Bunları hamısı gələcək kadrların yetişməsində, təcrübəsində əsas rol oynayır. Hemodializ elə bir bölmədir ki, nefrologiya burada xəstələrdə həyata yaşam, həyata inam, o qədər ruh düşkünlüyü yaranır ki, bu xəstələrdə onlarla işləmək, onları hemodializ müalicəyə cəlb etmək, onları gələcəkdə böyrək köçürmə əməliyyatına hazırlamaq. Deyim ki, həkimin üzərinə o qədər böyük vəzifə düşür, o qədər böyük işlər marifləndirmək, xəstəni psixoloji cəhətdən hazırlamaq. Bu da həkimə həm praktikasına, həm təcrübəsinə, mütləq arxana, eyni zamanda savadına, o həkimin gələcəkdə hansı yolu xəstə üçün seçməsinə əsas rol oynayır.